Şəhərimizin premium binalarından olan Renaissance Palace-da 2 otağa düzəlmə mənzilin ilk öncə sizə qonaq otağını təqdim edim. Qonaq otağı əşyaların hər biri ilə təmin olunub, elektronik cihazların hər biri mövcuddur və yumşaq mebel dəstindən istifadə olunubdur. Yataq otağını sizə təqdim edim. Yataq otağı əşyaları ilə təmin olunub, ortopedik matrasına kimi yerləşdirilib və eyvana çıxışı var. 4 qapılı dərin qarderobuna kimi quraşdırılıb. Giriş hol hissəsi, döşəməsi kermoqranit isti döşəmədir. Giriş qapısının sağ hissəsində 4 qapılı dərin qarderobu, sol hissəsində oturma hissəsi və ön hissəsində bizi güzgülü açarlığı qarşılayır. Mənzilin mətbəx hissəsini sizə təqdim edim. Tavana qədər yığılmış mətbəx mebeli ilə təmin olunub. Elektronik cihazların hər biri mövcuddur və mənzilin qiymətinə daxildir. Mənzilin keçidi də sizə hamam otağını təqdim edim. Hamam aksesuarlarının hər biri ilə təmin olunubdur. Sahəsi 68 kvadrat, 2 otağa düzəlmə mənzildir. Qiyməti 339 min manatdır. Ətraflı məlumatı şərh bölməsində qeyd edəcəm. Təşəkkürlər.